Bəs sən bu şərtlər altında və burada, bu gəmidə, okeanda işləyərdin yoxsa yox? Videonu izləmədə ol. Burada işləyən insanlara halal olsun həqiqətən. Vəhşətə baxın siz Allah. Çox, çox həqiqətən də çox çətin, çox həm emosional adama təsir verir, həm okeanın qorxusu, dərinliyin qorxusu və orada yaşayan akula və başqa növ heyvanların qorxusu həqiqətən də dəhşət gətirən bir xəbər. Buna bax. Bu zarafat gəlməsin heç kimə, buna tab gətirmək, buna səbr eləmək və buna bu hadisə əsasında öz soyuqqanlılığını qorumaq hər insanın eləyəcəyi bir iş deyil. Halal olsun həqiqətən də bu da işləyən insanlara. Şərq bölməsinə şəxsi fikirlərimi bildirir.